Koronavirus artık bellidir ki, təbiyyətin məhsulu deyil, insanın laboratoriyanın məhsuludur. Bəs görəsən, bu dəhşət sona çatacaq mı? Biz bu layihəyə başlayanda olduqca fərqli mövzuları araşdırmışdıq. Bu layihəni sənədli filmlər toplusu hesab etsək, incələdiyimiz mövzular içində ümumiyyətlə xəstəliklərlə bağlı heç nə nəzərdə tutulmamışdı. Amma iş elə gətirdi ki, sizə təqdim edəcəyimiz bu ilk bəlgəsəlimiz təəssüf ki, xəstəliklə bağlı olacaq. Dəyiq desək, epidemiya, daha dəqiq desək, pandemiya. Hələ 5 il bundan əvvəl, yəni 2015-ci ildə Microsoft şirkətinin qurucusu Bill Gates TED 2015-dəki çıxışında vurğulanmışdı ki, dünya virusla toqquşacaq və məhz virus global fəlakət olacaq. Nüvə partlayışı yox. Yəni, yaxın 10 illikdə 10 milyon insanın məhv edən müharibə yox, məhz yoluxucu epidemiya olacaq. O bildirirdi ki, 2014-cü ildə yayılan Ebola'ya görə insanlığın bəxti gətirib. Ebola'nın şəhərdən şəhərə gec yayılması virusun İşini bitirib. Bill Gates deyirdi ki, yeni virus əvvəlkilərə bənzəməyəcək. İnsanın xoşbəxt bir anında ona yoluxacaq və öncə heç nə hiss etdirmədən şəhərdən şəhərə, ölkədən ölkəyə sürətlə yayılmasını təmin edəcək. Bill Gates'in dedikləri və hal-hazırda yaşananlar təsadüfdürmü? Yoxsa elə həqiqətən də hər şey öncədən yazılmış ssenari üzrə gedir. Cavab əslində çox sadədir. Birbaşa cavabı deyə bilərəm. Amma izahsız bunun o qədər də dəyəri olmayacaq. Cavabı özünüz biləcəksiniz. Virusun niyə korona adlandırıldığını və ya hansı quruluşda olduğundan danışmaq istəmirəm. Çünki bu artıq demək olar ki, hamıya məlumdur. İstərdik ki, ilk öncə bu virusun nə cür yarandığı haqda bir az xatırlatma edək. Rəsmi mənbələr, yəni televiziya, qəzet və xəbər portalları bu virusun insanlara yarasadan keçdiyini məlumat verməkdədirlər. Maraqlısı odur ki, 2011-ci ildə çəkilmiş, ABŞ istehsalı olan Yoluxma adlı bədi filmdə də milyonların ölümünə səbəb olacaq virus məhz yarasadan insana keçmişdi. Sadəcə bir balaca fərq var. Belə ki, gerçək həyatda virusun yarasa şorbasından insana keçdiyi deyilsə də, filmdə bunun yarasadan donuza və daha sonra insana keçdiyi göstərilir. Filmdə də ilk yoluxma məhz Çindədir. Orada da virusun əsasən təmasdan keçdiyi vurğulanır və insanlara spirtdən, maskadan istifadə etmələri tövsiyə edilir. Filmdə də karantin elan olunur və sonunda ictimai nəqliyyatın hərəkətinə məhdudiyyət qoyulur. Maraqlısı odur ki, karantin nə az nə çox düz 146 gün davam edir. Düşünürəm ki, burada rəqəm, yəni gün sayı o qədər də mühüm deyil. Əsas olan ekran içində bizə göstərilənlərin yaşadıqlarımızla üst-üstə düşməsidir. Simpsonlardan da danışmayacağım. Çünki artıq o da çox yuman ki sizlərə məlumdur.
bu virusun insan həyatını məhv etmə qabiliyyətinə malik olduğuna heç bir şübhəmiz olmasın. Göstərilən yoluxma və ölüm statistikalarına nə qədər laqeyd yanaşsaq da, yoluxanların və ölənlərin sayı durmadan artmaqdadır. Hal-hazırdakı statistikanı nəzərə alsaq, demək olar ki, 1 milyon insan artıq bu virusa yoluxub, ölənlərin sayı 50 mini keçib. Sağalanlar demək olar ki, 200 min nəfərdir. Bəs sonra nə olacaq? Daha nə qədər insan bu virusa yoluxacaq və ya bu virusdan dünyasını dəyişəcək? Öncə haqqında bəhs etdiyim filmdə ölənlərin sayı 26 milyon göstərilmişdi. Amma dediyim kimi, həmişə rəqəmlər şərtidir və çox vaxtda planlı olaraq yanlış təqdim edilir. İlk öncə Çində üzə çıxması və oradan dünyaya yayılması səbəbi məncə hamıya aydındır. Əhalinin çoxluğu və eyni zamanda sıx yerləşim virusun sürətlə yayılması üçün ən münbit amildir. Məlum olduğu kimi, Çin demək olar ki, bütün dünyaya istehsal etdiyi məhsulları satmaqdadır və bu satış hər gün, hər saat, hər dəqiqə baş verir. Bu da virusun daha sürətlə yayılmasını asanlıqla təmin edir. Beləliklə, hər saat, hər an virus öz adamını tapır və sadə dillə desək, zəif olanlarını öldürür. Amma virus ortalığa çıxarılmamışdan öncə hazırlanmış dərman məlum zamanın gəlməsini gözləyir. Hökumətlərin evdə qal çağırışları məhz vətəndaşının sağ qalması üçündür. Belə ki, dövlətlər də həmin hazır dərmanın nə zaman açıq satışa çıxacağını gözləyirlər. Bu virus Çini bitirir, amma hələ ki məhv etmir. Amma sonrakı viruslar Çinin təslim olması üçün hazır gözləməkdədirlər. Üçüncü dünya müharibəsinin necə olacağını soyuq müharibə zamanlarından bu yana düşünməkdəyik. Üçüncü dünya savaşının nüvə bombalarının partlayışları altında keçəcəyini öngörsək də, bu mövzunun artıq soyuq müharibə illərində bağlandığını əminliklə qəbul etməliyik. Bu araşdırmanın mövzusu olmasa da qeyd etməliyik ki, birinci, ikinci və ya üçüncü dünya müharibəsi anlayışı yoxdur. Sadəcə bir dünya müharibəsi var. Və o da bildiyimiz birinci dünya müharibəsindən bir qədər əvvəl başlayıb və hələ də davam etməkdədir. İndiki bölgüdə üçüncü dünya savaşının nə cür olacağını və nə zaman olacağını düşünsək, bunun artıq indi başlandığını və bioloji silahla gerçəkləşdiyini bilməliyik. Bilməliyik ki, iqtisadi gücünə görə Amerika Birləşmiş Ştatlarını geridə qoyan Çin Xalq Respublikası bunun bədəlini ödəməli idi. Bu virusla ödəməsə də növbəti hücumda mütləq ödəyəcək. Artıq tək lider ABŞ olacaq. Rəqibləri olan Çini və Avropa İttifaqını yarımcan buraxan Amerika. Müharibədə istifadə edilən ilk tank 1916-cı ildə Böyük Britaniya tərəfindən istehsal olunmuşdu. İlk dəfə İngilislər tərəfindən Fransada almanlara qarşı istifadə edildi. İlk hərbi təyyarə və ya öz köklü dilimizdə desək ilk savaş uçağı 1911-ci ildə Şimali Afrikada İtalyanlar tərəfindən Osmanlılara qarşı istifadə edilmişdi. İlk nüvə bombası isə İkinci Dünya Savaşında Yaponiya qarşı atılmışdı və təbii ki, Amerika Birləşmiş Ştatları tərəfindən özü də iki dəfə. İkinci Dünya Müharibəsinin sonunda, yəni müharibənin bitdiyi bir vaxtda öz gücünü nümayiş etdirmək üçün iki dəfə nüvə silahına əl atan ABŞ, sizcə yeni dönəmdə Çini və qarımış Avropanı düz üstə çökdürməkdən ötürü neçə dəfə bioloji silaha əl atacaq? Lazım olsa 100 dəfə. Qayda virus müharibəsinə. İndiki durumu
müharibə saymaq olmaz. Amma böyük müharibənin başlanğıcı adlandırmaq daha düzgün olardı. Çünki müharibə iki və ya daha artıq tərəfin bir-birinə qarşı savaşmasıdır. Burada isə yalnız bir tərəf bütün dünyaya savaş elan edib. Hücum var, itki var, cavab atəşə amma hələ açılmayıb. Müharibələrdə bir tərəfin digər tərəfə hücumu ilə başlayır və sonra da qarşılıqlı davam edir. O vaxta qədər davam edir ki, iki tərəfdən biri ağ bayrağı qaldırmış olsun. Çin və Avropa blokadadadır, ara yerdə də biz getmişik. Məlumdur ki, Çin və Avropa yaxın gələcəkdə daha da böyük iqtisadi geriləmə yaşayacaq. Bu, bəllidir. Virusun dərmanı milyonlar qazandıracaq. Bu da bəllidir. Bəs cavab atəşini kim açacaq? Çin, Avropa yoxsa İran? Cavab atəşi açılmasa, ABŞ dünyanın tək lideri olacaq. Bəs görəsən, əgər bu cavab atəşi açılacaqsa, o hansı virus olacaq? Nə cür bir xəstəlik törədəcək? Yeni bioloji silahlar görəsən nə qədər can aparacaq? Düşünməyin ki, insanların ölümü Rothschildlər, Rockefellerlər və başqalarına sərf edir. İtaliyadakı ölən yaşlılara fikir vermək, bu başqa bir mövzudur. İnsanların azaldılması heç bir halda dünyanın əsli sahiblərinin işinə yaramır. Onu bil ki, sənin ölümün gündə bir Coca-Cola və Pepsi'nin, bir McDonald's burgerinin və ya Snickers'in daha az satılması deməkdir. Sənin ölümün əlində tutduğun telefonun və ya baxdığın notebook və ya televizorun daha bir müştərisini itirməsi demək deyilmi? Sənin ölümün indi istifadə etdiyin internetin bir abunəçisinin azalması demək deyilmi? Bir qədər ayıq düşün. Zaman o zaman deyil. Və dünya artıq dəyişdi. Heç nə əvvəlki kimi olmayacaq. Bu bir gerçek.